Birləşmiş Hidrotexniki Qurğular Kompleksi olan Bəhrəmtəpə Hidroqovşağında yenidən qurma işləri aparılır. Hidroqovşağa xidmət edən Bəhrəmtəpə Hidroqovşağının İstismarı İdarəsi 6 rayonun əkin sahəsini suvarma suyu ilə təmin edir. Bu kanallar üzərində 155 hidrotexniki qurğu, 75 hidrometrik post və 2 baş su qəbul edici var. Hidroqovşağdakı yenidən qurma işləri çərçivəsində betonlama işlərinin görülməsi artıq başa çatıb. Nizamlayıcı qapılar, onları hərəkətə gətirən motorlar, elektrik mühərrikləri və reduktorlar yenisi ilə əvəz olunub. Bununla da birinci hissə başa çatıb. Növbəti 2023-cü ildə bu yenidən qurma işlərinin ikinci növbəti mərhələsi başlayacaq. Burada da su qəbul edici hissədə, avan kamerada, su durucu hissədə də deməli, bütün qurğular yenilənəcək və bu hissələrin tərkib hissəsi olan əsas hissələr dəyişdiriləcək, betonlama işləri görüləcək. Hazırda payızlıq əkinlərin suvarılması aparılır. Bəhrəmtəpə Hidroqovşağının İstismarı İdarəsi ümumilikdə hidroqovşağa daxil olan suların rayonlar üzrə əkin sahələrinin hektarlarından asılı olaraq bölünməsini gündəlik ölçmələr aparmaqla yerinə yetirir. Hidroqovşağda yenidən qurma işləri ilə bərabər həmçinin suya qənaət etdirilməsi üçün, su ehtiyatlarından daha səmərəli istifadə edilməsi üçün torpaq tipli kanallar var. Başmuğan kanalı, Yeni Cənimuğan kanalı, Köhnə Cənimuğan kanalı və Rəsulat kanalı bunlarda da yenidən qurma işləri aparılacaq. Artıq bu istiqamətdə işlər gedir və texniki layihələr artıq hazırdır. Qeyd edək ki, Bəhrəmtəpə Hidroqovşağı İmişli, Saatlı, Sabirabad, Biləsuvar, Cəbrayıl və Cəlilabad rayonlarında ümumilikdə 228.500 hektardan artıq əkin sahəsini suvarma suyu ilə təmin edir.